Salam, hoş gördük hörmətli tamaşaçılar, Real Mənzərə verilişi efirdədir. Bugünkü verilişimizi Yeni Azərbaycan Partiyasının gənclərinə həsr etmişik. Onların pandemiya dövründə fəaliyyətindən söhbət açacağıq. Həm söhbətimiz isə Milli Məclisin deputatı Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədr müavini Ramin Məmmədovdur. Ramin, hoş gördük. Hoş gündüz olsun. Ramin, əvvəlcə biz pandemiyanın ilk dövründən götürək gənclərin fəaliyyətinə. Çünki mən bildiyim qədər gənclər həmin dövrdə kifayət qədər könüllü fəaliyyətlər icra etmişdilər. Və o dövrdə icra olunan layihələr var idi. İstəyərdim, əvvəlcə o ətraflı məlumat verəsiniz onunla bağlı. Bilirsiniz, bir şey xüsusi vurulamaq istərdim ki, Azərbaycan cəmiyyəti pandemiya ilə bağlı dövlətimizin apardığı, həyata keçirdiyi silsilə xarakterli tədbirlərin hər birində çox aktiv, hətta deyə bilərdim ki, böyük bir şücayət və vətənpərvərlik hissləri ilə qarışmış bir yanaşma ortaya sərgiləmişdilər. Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi də təbii ki, ümid cəmiyyətimizin və xüsusilə də gənclər hərəkatının çox aktiv və avantqard hissəsi olduğunu nəzərə alsaq, bütün bu proseslərdə dövlətimizin, partiyamızın apardığı bütün addımlarda, həyata keçirilən layihələrdə çox aktiv, öndə gedən bir qüvvə kimi pandemiya dövründə də bir daha özünü sərgiləmiş oldu, öz rolunun mahiyyətini ortaya qoymuş oldu. Çox düzgün qeyd etdiniz ki, Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin aktiv üzvləri istər Bakı şəhərində fəaliyyət göstərən gənclərimiz istər bölgələrdə pandemiya dövründə karantin rejiminin tətbiqi ilə bağlı yaranmış müəyyən məhdudiyyətlər, insanların sağlamlığının qorunması və koronavirusla mübarizə çərçivəsində dövlətin apardığı bu siyasət çərçivəsində kifayət qədər aktiv rol oynamışlar. Bütün qeyd etdiyim layihələrdə aktiv mübarizənin aktiv və düşünürəm ki, aparıcı qüvvələrindən birinə çevrilmişdilər. Bilirsiniz ki, məhdudiyyətlərlə bağlı müxtəlif bölgələrdə, müxtəlif dövrlərdə yaşlı kateqoriya aid olan soydaşlarımızın evdən bayıra çıxmalarından bağlı müəyyən qadağalar və müəyyən məhdudiyyətlər mövcud olmuşdur. Bölgələrdə xüsusi karantin, sərt karantin rejiminin tətbiqi ilə bağlı həmin bölgələrdə yaşayan insanların hərəkətlərinin məhdudiyyətini məhdudiyyət qoyulmuşdur və bütün bu faktorları təbii ki, Yeni Azərbaycan Partiyasının gənclər birliyi aradan qaldırılması üçün çox əməli və vaxtında atılan addımlarla belə deyək, hardasa təlafər, hardasa balansı qorumaq istiqamətində çox ciddi işlər görmüşdür. Bilirsiniz ki, Yeni Azərbaycan Partiyasının özünün həm koronavirusla mübarizə fonduna keçirdiyi ayinələr, həm gənclərin müxtəlif bölgələrdə Yeni Azərbaycan Partiyasının sıralarında, mərkəz ofislərində çalışan gənclərimizin əmək haqlarının həmin fonda iadə edilməsi, eyni zamanda könüllü dəstəsinə tərtib edərək, könüllü ordusunun böyük bir hissə, ordunun tərkib hissəsi olan Yeni Azərbaycan Partiyasının könüllüləri də istər regionlarda insanlarımıza ərzaq və digər məhsulların paylanılması, yardımın, iadələrin göstərilməsi, istər həmin mübarizə çərçivəsində könüllü hərəkatın tərkib hissəsi olaraq həmin bu prosesin irəli getməsi üçün çox aktiv rol oynaması, istər dövlətimizin müxtəlif qurumlarının həyata keçirdiyi layihələrdə Yeni Azərbaycan Partiyasının gənclərinin çox səmərəli və effektiv işinin ortaya qoyulması, bilirsiniz ki, Əmək və Sosial Müdafiə Nazirliyinin, digər dövlət strukturlarının həyata keçirdiyi layihələrdə, Heydər Əliyev Fondunun, Regional İnkişaf İctimai Birliyinin bütün layihələrində Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi çox aktiv, avantqard və düşünürəm ki, çox məhsuldar bir iş ortaya qoymuşdur və elə həmin işin və dəstəyin, könüllü dəstəyin də nəticəsi olaraq bugün koronavirusla mübarizədə əldə olmuş nəticələrə, aşağı düşən rəqəmlərə, bizi sevindirən rəqəmlərdə təbii ki, düşünürəm ki, bizim gənclərin də müəyyən qədər olsa da, cüzi də olsa böyük bir rolu, böyük bir qatqısı vardı. Amma mən xatırlayıram, gənclərimiz pandemiya dövründə qan vermə aksiyalarına da xüsusilə aktiv qoşulmuşlar. Bax, o barədə hansı məlumat verirsiniz? Təkcə qan vermə aksiyasından kifayətlənməmək lazımdır. Mən giriş sözü olaraq bütün layihələri ümumi bir səciyyələndirmək cəhdi göstərdim, ümumi bir analiz etməyə çalışdım və daha konkret məsələlərə daha bölsək, biz bir neçə sahədə gənclərimizin aktivliyinin müşahidəsi olacaq. Birinci növbədə yaşlı əhalinin qayğısı sahəsinə gənclərimizin tövbəsi. Digər bir məsələ həmin koronavirusla mübarizə çərçivəsində dövlətimizin apardığı siyasətin təbliğatı işində, əməli təbliğatı işində gənclərimizin aktiv rolu və təbii ki, həmin koronavirusla
koronavirusdan əziyyət çəkmiş, yoluxmuş insanların birbaşa müalicəsi üçün, yenidən sağlam həyata qayıtmaları üçün gənclərimizin atdığı addımların nəticəsi və reallaşdırdığı layihələrdə apardığı rola toxunmaq istərdim. Birinci sayada təbii ki, qeyd etdim, Yeni Azərbaycan Partiyasının özünün, Əmək və Sosial Müdafiə Nazirliyinin həyata keçirdiyi layihələr, digər ictimai birliklər, Heydərli Fondunun regionlarda böyük bir coğrafiyanı əhatə edən İANə yardım kampaniyalarında Yeni Azərbaycan Partiyası gənclərinin iştirakı, növbəti aksiyalarımız qeyd etdiyiniz qanvermə aksiyaları ki, bunlar da birbaşa həmin koronavirusa yoluxmuş insanların müalicəsində ən böyük tələbata, ən böyük kəskin ehtiyac duyulduğu qan bankının doldurulması, qan bankının genişləndirilməsinə birbaşa xidmət etmişdir və təbii ki, heç də önəmli nöqtəyə nəzərindən digər məsələlərdən geri qalmayan həmin bu koronavirusla mübarizə çərçivəsində dövlətimizin apardığı siyasətin regionlarda və Bakı şəhərində xüsusən də təbliğatı işində gənclərimizin çox aktiv və fəal rolunun şahidi olduq. Nədən ibarət idi bu fəaliyyət, nədən ibarət idi bu təbliğat kampaniyasında iştirak? Bilirsiniz ki, ilk dönəmlərdə insanlarımızda və ümumiyyətlə qlobal düşünən ki, yanaşmada koronavirus nədir, koronavirusla mübarizə necə olmalıdır, bunun bizim adi həyatımıza təsiri və yaxud həyatımızda baş verən dəyişikliklərin mahiyyəti və vacibliyi baxımından insanlarda kifayət qədər çoxlu sayda suallar vardır. Bu suallar obyektiv idi, çünki indiyənə qədər qlobal xarakter daşıyan belə bir pandemiya ilə Azərbaycan əhalisi heç bir zaman qarşılaşmamışdır. Və elə ilk günlərdən etibarən insanların o sualların aradan qaldırılması, marifləndirilməsi, bu mübarizə çərçivəsində əməli addımlar ataraq həm özünün, həm ailəsinin, həm böyük həcmdə cəmiyyətimizin sağlamlığının qorunması istiqamətində Yeni Azərbaycan Partiyasının gənclərinin kifayət qədər böyük rolu olmuşdur. İstənilən Azərbaycanın rayonunu, kəndini, şəhərini nəzərə alsaq, həmin dövrə bir belə nəzər yetirsək, görəcək ki, Yeni Azərbaycan Partiyasının gənçləri həmin şəhərlərin, kəndlərin, kənd-bəkənd gəzərək, rayon-rayon gəzərək, bəzi hallarda, çox hallarda elə qapıları bir-bir döyə-döyə insanlarımıza maskanın paylaşılması, hijyenik vasitələrin paylaşılması, eyni zamanda bunlardan istifadə qaydalarının təbliği və izah olunması, yaşlı insanların ehtiyaclarının siyahıya alıb onları həmin siyahlar üzrə qarşılanması, həyata keçirilməsi, mərkəzləşdirilmiş şəkildə partiyamızın gənclərinin İANə kampaniyalarında iştirakı, televiziya və internet resurslar vasitəsilə ictimaiyyətə çağırışları, həmin ictimaiyyətə bu səbqidə daha doğru, daha əməli addımların atılması ilə bağlı verdikləri geniş məlumatlar, ümumilikdə hər biri ayrı-ayrılıqda və ümumilikdə bütün bu kampaniyyətlər təbii ki, bir ana məqsəd daşıyırdı Azərbaycan xalqını, Azərbaycan dövlətini bu düşmüş qlobal bəladan minimal itkilərlə çıxması üçün əməli addımlar atmaq, dövlətimizin yanında olmaq, partiyamızın apardığı işlərə dəstək olmaq və elə nəticə olaraq da elə bir nömrəli özlərinin də sağlamlığının, yaxınlarının sağlamlığının qorunmasına birbaşa təsir edən amillərdəndir. Ramam, təbii ki, pandemiya elə bir vəziyyət ortaya çıxardı ki, yəni biz əvvəlki həyat tərzimizi kənara qoyduq və yeni reallıqlarla ayaqlaşmağa və ona uyğun hərəkətlər etməyə məcbur olduq. Bunlardan biri də mən xatırlayıram, partiyanın gəncləri xüsusilə müxtəlif tədbirləri və yaxud da ki, hansı bir görüşləri onlayn müstəviyə keçirdilər və çox geniş müzakirələr, söhbətlər, deyək ki, faydalı müzakirələr aparır. Bax, onunla bağlı istəyərdim mən. Bu dövrdə hansı tədbirləri icra etdiniz? Nələr müzakirə olundu, nə kimi işlər görüldü? Bax, bu da maraq olan. Pandemiya mübarizə dövrü, belə deyək, ötən aylar bizə müəyyən məhdudiyyətlərlə bərabər yeni fürsətlər, yeni imkanlar da tanıdı. Yetər ki, bu fürsətlərdən, imkanlardan doğru istiqamətdə faydalı şəkildə istifadə edəsiniz. Bunlardan biri də təbii ki, gənclərimizin də kifayət qədər geniş istifadə elədiyi internet resursların fərqli bir formatda istifadəsindən gedir. Bilirsiniz ki, son aylarda dünyada ümumiyyətlə və Azərbaycan da təbii ki, dünyanın bir aktiv və tərkib hissəsi olaraq müxtəlif internet resurslarla, vasitələrlə, onlayn konfransların keçirilməsinin kifayət qədər geniş şahidi olmuşuq. Artıq düşünürəm ki, həyat tərzimizin bir hissəsidir, həyatımızın bir hissəsidir. Ən azı sınaqdan keçirmiş, sınaqdan keçmiş bir vasitədir və elə həmin bu sınaqdan keçmiş vasitələrin ilk gündən də Yeni Azərbaycan Partiyasının gəncləri çox aktiv şəkildə istifadə etməyə başladı. Ənənəvi toplantılar, ənənəvi konfranslar, ünsiyyət vasitələri, ünsiyyət formalarını təbii ki, pandemiya dövründə həyata keçirə bilmədiyimiz üçün bu vasitələrin alternativ yolu olaraq müxtəlif internet proqramlar üzərindən reallaşdırmağa başladıq və çox uğurla da nəticələr əldə olundu. Çox qısa bir zamanda Respublikamızın bütün regionlarını, bütün rayonları əhatə edən
proqramlar vasitəsilə Yap Gənclər Birliyi arasında təcrübə mübadiləsi, fikir mübadiləsi, bu yaranmış mövcud vəziyyətdə fəaliyyətin zəifləməməsi üçün əməli addımların atılması, rayonlarda yaranmış problemlər, istər pandemiya ilə bağlı, istər gənclərin fəaliyyəti ilə bağlı geniş müzakirə olunub və müzakirələrin nəticəsi kimi həmin problemlər aradan qaldırması üçün əməli addımlar atılıb. Digər bir istiqamət gənclərimizin mütləq mənada hər zaman olduğu kimi maarifləndirməsində də kifayət qədər böyük yer ayrılıb, geniş imkanlar yaradılıb. Müxtəlif dövlət strukturlarının rəhbərləri, Milli Məclisin deputatları, ictimai xadimlər, elm və bilik sahəsində böyük nailiyyətlər əldə etmiş alimlərimiz gənclərlə görüşə mütəmadi gəlmişdilər. Həmin bu internet resursları vasitəsilə müxtəlif mövzulara, istər bu Dağlıq Qarabağ ətrafında Azərbaycanın apardığı Ermənistanla mübarizədə, müharibədə bizim ədalətli və haqq mövqeyimizi dünya ictimaiyyətinə çatdırılması istiqamətində maarifləndirməsi işi istər. Xarici siyasətimizin vektoru olan diaspor hərəkatı ilə bağlı müzakirələr istər bizim əzəli torpaq, dədə-baba torpaqlarımızı, tarixi torpaqlarımız olan İrəvan xanlığı ərazisində istər coğrafi tarixi nöqteyi nəzərindən həmin bölgənin mahiyyətini öyrənmə, eyni zamanda oradakı dəyişdirilməyə başlamış böyük sayda Azərbaycan toponimlərinin gənclər arasında aşılanması, hardasa araşdırılması istiqamətində ciddi addımlar atılmış. Digər bir istiqamət gənclərimizin daim bu xüsusən də pandemiya dövründə onları maraqlandıran suallar yaranır və bu sualları cavablandırmaq üçün müvafiq strukturların rəhbərləri ilə görüşmək imkanı yaradılmışdır və Gənclər Soruşur adlı rubrikanı təsis edərək gənclərimizlə dövlət strukturlarının rəhbərləri arasında bir ünsiyyət körpüsü yaradılmışdır. Bu da çox effektiv öz nəticəsini verməyə başlamışdır. Çünki studiyamızın qonaqları olan, həmin rubrikanın qonaqları olan dövlət məmurları bir tərəfdən gənclərimizin aktivliyinə çox böyük təəccüb və eyni zamanda sevinclə qarşıladığı kimi digər tərəfdən də ona ünvanlanmış sualların mahiyyəti, çətinliyi və dərinliyi nöqteyi nəzərindən də biz onları müəyyən məndə bir təəccübləndirdik. Ona görə düşünürəm ki, gənclərimizin bu nöqteyi nəzərdən əldə etdiyi təcrübə çox böyükdür, çox böyük mahiyyətə kəsb edir. Fərqli formatların, fərqli tədbirlərin internet platformasının keçirilməsinin şahidi olmağımızın bir əyanı vasitəsi sübut da ondan ibarətdir ki, bilirsiniz ki, Yeni Azərbaycan Partiyası artıq uzun illərdir, 10 ildən çox bir müddətdə yay-qış düşərgələrini, yay-qış məktəblərinin olub. Bizim yay düşərgələrində böyük sayda gənclərimiz, bütün, yenə deyirəm, böyük, bütün coğrafiyanı əhatə edən, bütün bölgələrimizi əhatə edən gənclərin iştirakı ilə aylar ərzində yay düşərgələri, onlar gənclərlə, dövlət rəhbərlərinin, siyasi xadimlərinin şəxsən iştirak etmiş bir təcrübəm var və yəni bu ünsiyyətin nə qədər effektiv olduğunu hər birimiz şahid olmuşuq. Ancaq pandemiya dövründə böyük sayda insanların eyni anda bir məkanda toplantı keçirilməsi, həmin düşərgələrin ənənəvi formada həyata keçirilməsi mümkün olmadığı üçün biz alternativ yollara başvurduq, alternativ yolları təcrübədən keçirtməyə qərarına gəldik və elə ilk olaraq Yeni Azərbaycan Partiyasının gəncləri üçün xüsusi onlayn yay düşərgəsi təsis etdik. İlk dəfə bu icra olaraq. Təbii ki və elə ilk dəfə olmağı bizi həm məsuliyyətli işə yanaşmağın dərəcəsini də artırmış oldu. Eyni zamanda da müəyyən bir təcrübə olmadığı üçün, ilk olduğu üçün bizim müəyyən suallar qarşısında da qoymuşdur. Amma elə bizim o yay düşərgəsində mühazirəçi rolunda iştirak edən dövlət xadimlərimiz, partiyamızın rəhbərliyi, müxtəlif dövlət strukturlarının rəhbərləri, gənclərlə ünsiyyətdən həm özləri üçün bir zövq almaq imkanı əldə ediblər, müəyyən gənclərimizi fərqli prizmadan tanımaq imkanı əldə ediblər. Eyni zamanda da gənclərimiz də həm pandemiya dövrü ilə bağlı, həm ümumiyyətlə fərdi inkişafla bağlı, istər dövlətimizin apardığı siyasətlə bağlı çox fərqli, bəzən gözləmədiyimiz səpkidə, gözləmədiyimiz dərinlikdə, mahiyyət və struktur etibarilə sualları ünvanlandıraraq həmin şəxslərlə gənclərimiz arasında bilavasitə bir ünsiyyətin təsisi edirik. 17 gün davam edən yay düşərgəsində bizim onlarla qonağımız oldu. 200-dən çox gəncimiz həmin yay düşərgəsinin iştirakçısı oldular.
və nəticə itibarilə aktiv iştirak edən, daim aktivliyi ilə seçilən gənclərimiz də xüsusi sertifikatlarla ilk onlayn yay düşərgəsini elə elektron versiyada da yenə onlayn olaraq çap edib özü götürə bilər. Onların e-mail ünvanlarına bütün bu sertifikatlar göndərilib. Yəni, bütün bunları deməkdə xırdalığına qədər ona bir məsələ xüsusi vurulamaq istəyirəm ki, Azərbaycan Partiyası ümumilikdə və onun çox belə deyim, aktiv strukturu olan gənclər birliyi mövcud vəziyyətə, mövcud çətinliklərə belə deyək, təslim olmur tam tərsinə, həmin mövcud vəziyyətə uyğun fəaliyyətinin istiqamətini dəyişir, formasını dəyişir, amma həmin problemləri aradan qaldırmaq üçün əməli addımlar atır və elə nəticə itibarilə son aylar ərzində Yeni Azərbaycan Partiyasının özünün müxtəlif onlayn konfransların keçirilməsi, Gənclər Birliyinin onlayn platformada kifayət qədər böyük aktivliklə seçilməsi bir daha ona dəlalət edir ki, partiya daxili strukturlar və işlək mexanizmlər istər pandemiya dövründə, istər pandemiyadan əvvəl və düşünürəm ki, post-pandemiya dövründə də müəyyən dəyişikliklər etməklə öz əməli fəaliyyətini, effektiv fəaliyyətini davam etdirməkdə olacaq. Amma mən əslində düşünürəm ki, belə desək, pandemiya yeni şərtlər gətirdiyi üçün bax, bu tip tədbirlər, məsəl üçün, onlayn yarış şərgələrinin təşkili, onlayn konfransların təşkili, bu bir növ həm də gənclərə bir növ öyrədir, yəni onları ki, bu formatda fəaliyyət göstərmək mümkündür və həmin gənclər öyrədiniklərini sonraki mərhələdə digərlərinə həm tövsiyə edə bilər, həm öyrədə bilər. Yəni, bu baxımdan da qiymətləndirsək bu tədbirləri, hansı mənzərə qarşımıza çıxar? Bəzi hallarda Bakı şəhərində bunu tətbiq etmək, Bakı şəhərində bundan bağlı fikir söyləmək asandır. Çünki imkanlar, resurslar çox fərqlidir. Ancaq bizim dağ rayonları var ki, gənclərimizin ünsiyyət qurması, canlı ünsiyyət qurması üçün onların kifayət qədər böyük məsafələr qət edib rayon mərkəzinə gəlib, orada hər hansı bir toplantıda iştirak etmələri həm resurs baxımından, həm vaxt baxımından müəyyən itkilərlə qarşılanırdı. Amma elə pandemiya mən bayaq dedim, müəyyən imkanlar da, yeni imkanlar da ortaya qoydu. Elə bu günləri bizim təkcə mərkəzləşdirilmiş şəkildə Gənclər Birliyinin ofisi deyil, eyni zamanda bizim rayon təşkilatları çərçivəsində Gənclər Birliyi artıq həmin bu onlayn platformanı öz işlərində, gündəlik fəaliyyətində tətbiq etməklə məşğuldur. Bizim xüsusən də dağ rayonlarında biz sosial şəbəkələr vasitəsilə və onların bizə göndərdiyi məlumatlar vasitəsilə şahid oluruq ki, artıq həmin bu bölgələrdə gənclərimiz müxtəlif kəndlərdə, müxtəlif belə deyim, rayon mərkəzlərində və yaxud qəsəbələrdə öz yerlərini, öz evlərini, iş yerlərini tərk etmədən artıq bu onlayn platformadan geniş şəkildə istifadə edirlər, fikir mübadiləsi apardırlar, rayonun ictimai həyatını əhatə edən tədbirlərin keçirilməsinə nail olurlar. Elə rayonla bağlı müəyyən müzakirələr keçirmək. Yəni, artıq yap Gənclər Birliyi sadəcə olaraq mərkəzi ofis və yaxud ya Gənclər Birliyinin özünün daxilində deyil, respublika çərçivəsində deyil, eyni zamanda artıq lokal ofisləri də həmin bu platformanın tərkib hissəsi kimi. Birinin öyrədici bəli, bu zəncirvari bir missiya biz başladıq və onlar artıq öz rayonlarında tətbiq edirlər. Düşünürəm ki, həm gənclərimizin elektron vasitələrə bağlantılarını, istifadəsini daha geniş yaymaq üçün, həm eyni zamanda informasiya məlumat mübadiləsinin çox operativ və ani şəkildə aparılması nöqteyi nəzərdən. Digər tərəfdən bizim resursların müəyyən mənada qorunub saxlanılması, səmərəli xərclənməsi istiqamətində çox əməli bir prosesdir. Ümumilikdə pandemiyaya biz gənclər, xüsusən də Yeni Azərbaycan Partiyasının gəncləri pandemiya dövründə yaranmış məhdudiyyətlər və müəyyən tətbiq olunan qadağalarla bağlı deyil, daha çox yaranmış imkanlarla bağlı müzakirələr aparmağa çalışdıq, müəyyən nailiyyətlər əldə etdik və düşünürəm ki, müəyyən mərhələdən sonra digər gənclər təşkilatları da elə bizlə həmin pandemiya dövründə çiyin-çiyinə çalışan, vuruşan, öz əməklərini əsirgəməyən gənclər təşkilatları da bugün biz hər birimiz şahidik ki, öz aralarında ünsiyyəti də artıq beynəlxalq çərçivədə, ölkə çərçivəsində də, həcmində də onlayn platformaya keçirilir. Bu bir daha onu göstərir ki, artıq Azərbaycan gəncliyi hər zaman mütərəqqi bir fikirə sahib olduğu kimi, mütərəqqi resurslardan istifadə etdiyi kimi qlobal çağırışlarda özünü qlobal çağırışlara uyğun strategiya üzərindən fəaliyyətini qurmaqdadır. Roman, təbii ki, biz pandemiya dövründə bir başqa məsələni də şahid olduq. Tovuz istiqamətində, sərhədimizdə erməni təxribatı baş verdi. Təbii ki, ordumuz, əskərlərimiz bu təxribatın qarşısını aldı və bu məsələ artıq öz, deyək ki, təxribatın qarşısı alındı təbii ki. Ancaq
Daha bir vacib məqam ortaya çıxdı. İnformasiya savaşı deyilən bir məsələ bu məqamda daha qabarlı şəkildə özünü göstərdi. Bax, bu istiqamətdə təbii ki, gənclər ordusu ön cəbhə desək, ön cəbhənin əskərləri hesab olunmalıdır. Bax, bu istiqamətdə informasiya savaşı müstəvisində gənclərimiz hansı addımlar atdılar və yaxud da ki, partiya olaraq, partiyanın gənclər birliyi olaraq hansı maarifləndirici istiqamətdə tədbirlər görüldü? Bax, bu məni maraqlandırır, istəyirəm bundan cavab. Çox doğru və çox maraqlı sualdır. Əslində, Tovuz hadisələri bizim üçün bir neçə istiqamətdə müəyyən özümüzü analiz etməyə, özümüzlə eyni zamanda qürur duymağa və gələcək fəaliyyətimizdə müəyyən nüanslara əlavə etmək üçün çox mühüm bir hadisədir. Birinci növbədə ordumuzun erməni təxribatlarına cavab olaraq sərt cavabı və onların təxribatlarının yerində oturdurulması mütləq mənada cəmiyyətimiz tərəfindən çox müsbət qarşılanır. Və elə gənclərimizin yürüşləri, orduya dəstək, Ali Baş Komandanın əmrlərinin gözlənməsi, istəklərinin geniş miqyasda ifadə olması bir mənalı şəkildə həmən bu dəstəyə, həmən bu yaranmış müsbət imicin əyanı sübutudur. Yad Gənclər Birliyi özü özlüyündə həm orduda baş verən ruh yüksəkliyi, cəmiyyətimizin ordu ilə fəxr etməsi, cəmiyyət, dövlət, Ali Baş Komandan vəhdətinin bir neçə istiqamətdə bariz sərgilənməsindən mütləq mənada bizlər də çox faydalanmağa başladıq və elə həmən bu dəstəyə, bu ümumi hərəkata da öz tövbəmizi verməyə başladıq. Bilirsiniz ki, Tovuz hadisələri başlayan ilk gündən etibarən Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi hər birimiz əskərik şuarı adı altında geniş bir miqyaslı kampaniya başladı. Sadəcə olaraq könüllü orduya yazılma prosesi ilə deyil, eyni zamanda yerlərdə məlumatların düzgün cəmiyyətə çatdırılması, hər hansı bir cəbhə xəttindən gələn məlumatların sosial şəbəkələr vasitəsilə yayılması, fərqli təqdim olunması, haradasa təhrif olunmasının qarşısını almasını kifayət qədər geniş təbliğat mexanizmlərindən istifadə edərək həmin məsələ çox müsbət və ciddi təsir etmişdir. Digər istiqamət təbii ki, həmin bu Tovuzda baş verən, Tovuz istiqamətində baş verən hadisələri elə beynəlxalq ictimaiyyət tərəfindən də adekvat və doğru qəbul olunması, informasiyanın çatdırılması istiqamətində də əməl addımlar atmışdır. Bilirsiniz ki, Yeni Azərbaycan Partiyası və onun gənclər dediyi müxtəlif beynəlxalq təşkilatların aktiv üzvləridir. İkitərəfli münasibətlərin inkişafına böyük önəm və tövbə verən bir qurumdur və elə həmin təşkilatlara bir gecə ərzində bizim gənclərimizin, Gənclər Birliyinin mərkəzi ofisi tərəfindən minlərlə e-mail, minlərlə müraciətlər göndərilmişdir ki, dünya ictimaiyyəti, dünya beynəlxalq gənclər təşkilatlarının aktiv üzvləri, rəhbərliyi, daimi komitə üzvləri, idarə heyətinin üzvləri burada baş verən hadisələrlə obyektiv, bir tərəfli, adətən biz öyrəşmişik ermənilər informasiya mübadiləsində müəyyən qabaqlayıcı funksiyalar daşıyırlar və öz rolu üzərinə götürürlər və təbii ki, təhrif olmuş məlumatları dünya ictimaiyyətinə çatdırırlar. Bu dəfə isə elə sırf gənclər birliyimizin fəaliyyətinin nəticəsində mən düşünürəm ki, bizim fəaliyyət göstərdiyimiz, əməkdaşlıq etdiyimiz bütün beynəlxalq təşkilatlar, yenə qeyd edirəm, iki tərəfli münasibətlər qurduğumuz müxtəlif ölkələrin, siyasi partiyaların gənclər qolları Tovuz istiqamətində baş vermiş hadisələrlə bağlı mütləq mənada Azərbaycanın haqq mövqeyini işitdilər. Tovuzda baş vermiş hadisələrin real tərəfin, real mənzərəsi ilə tanış oldular. Bu istər video materiallarla gücləndirilmiş effekti yaratdı, foto materiallar, sosial şəbəkədə aparılan müzakirələr, gənclərimizin yürüşləri və s. və ilax. Yəni, ümumilikdə götürsək, Azərbaycan dövlətinin həmin günlərdə güclü təbliğat maşınına Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi elə partiyamızın ümumi siyasəti çərçivəsində də öz dəstəyini, öz tövbəsini vermişdir və biz bugün də hələ də həmin o apardığımız təbliğat, o günlərdə aparılan təbliğat işinin müəyyən təzahürün, müəyyən effektini əldə etməkdəyik. Müxtəlif beynəlxalq təşkilatların bilirsiniz ki, həmin məsələ ilə bağlı bəyanatları Azərbaycan mediasında dərc olundu. Yaxın əməkdaşlıq qurduğumuz dövlətlərdə fəal gənclər təşkilatlarının rəhbərlərinin Azərbaycanın obyektiv mövqeyinin dəstəklədikləri ilə bağlı Azərbaycan mediasında kifayətlər geniş işıqlandırıldı. Yəni, ümumilikdə əgər analiz etsək və müəyyən bir qiymət verməyə çalışsaq, deyə bilərik ki, Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi beynəlxalq əlaqələrinin inkişafında indiyənə qədər apardığı davamlı işlər öz tövbəsini verməkdədir, verəcək də və elə Gənclər Birliyimiz də həmin götürdükləri öhdəliklərlə müqayisədə kifayət qədər böyük müsbət nəticələr əldə etmişdir. Tamam, son olaraq bir məsələyə də toxunaq. Bugün həyata keçirilən aksiya ilə bağlı təbii ki,
Yapım Partiyanın gəncləri hər zaman orduya, Ali Baş Komandana öz dəstəklərini ifadə ediblər. Yəni bunun hər addımlarında elə bizim kanal vasitəsilə bir neçə müraciət biz yayımladıq artıq bu da var. Və bu gün həyata keçirilən artıq bir növ desək real əməli həm də ki fiziki qüvvənin ortada olduğu bir məsələlər var idi ki bu aksiya həyata keçirilir. Bax bu aksiya ilə bağlı məlumat verməyinizi xahiş edərdim. Bundan öncəki sualınıza cavab olaraq mən qeyd etdim ki biz Tovuz istiqamətində baş verən hadisələrin İlk günündən hər birimiz əskərik şuarı altında böyük bir kampaniya başladıq. Bu həm məlumat mübadiləsi, informasiyanın dünya ictimaiyyətinə çatdırılması, ordumuza dəstək, Ali Baş Komandanın əmrini ilə bağlı dəstək fikrimizi, istəyimizi ortaya qoymaq və eyni zamanda təbii ki, elə ordumuza sadəcə olaraq mənəvi dəstək deyil, fiziki gücümüzü müəyyən belə deyək, qanunvericilik və mövcud şərait imkan verdiyi qədər dəstək əməli işlərin ortaya qoyulması, reallaşdırılmasıdır. Və bunlardan biri də təbii ki, son zamanlar sosial şəbəkələr vasitəsilə də geniş izlənilən Azərbaycan ordusunun cəbhə xəttində, təmas xəttində istehkamların daha gücləndirilməsi üçün istifadə olunan avtomobil şinlərinin toplanması, bunu mərkəzləşdirilmiş şəkildə müxtəlif hərbi hissələrə yollandırılması işində Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi də aktiv iştirak edirlər. Bizim çox aktiv bir qrup Azərbaycanlı gəncinin çağırışına dəstək olaraq, bunu xüsusi vurğulamaq istəyirəm ki, Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi təkcə özü müəyyən layihələrin təşəbbüskarı olmur, eyni zamanda da maraqlı və ictimai nöqteyi nəzərindən mahiyyət baxımından önəmli olan təşəbbüslərə də hər zaman dəstək vermiş və bundan sonra da verəcəkdir. Və həmən bir qrup gəncin təşəbbüs qrupunun çağırışına dəstək olaraq bugündən etibarən Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi avtomobil şinlərinin müxtəlif yük maşınları vasitəsilə cəbhə xəttinə yüklənməsi və göndərilməsi işinə başlayıb, belə bir kampaniya start verib. Böyük sayda avtomobil şinləri artıq əldə olunub. Bunun üçün də həmin avtomobil şinlərinin sahib olan şirkətlərə öz təşəkkürümüzü bildiririk ki, təmənnasız şəkildə onları bizlərə təqdim ediblər və elə hər bir bu işin komponenti olan müxtəlif təşkilatlar, işlər də Yeni Azərbaycan Partiyasının gənclərinə öz dəstəklərini ortaya qoymuş oldular. Fürsətdən istifadə edib əmək keçən hər bir şəxsə ayrı-ayrı da təşəkkür edirəm. Amma düşünürəm ki, elə bir gənc olaraq da, bir vətəndaş olaraq da hər birimizin borcu bugünlərdə orduya, ordumuzun əskərinə layiqincə dəstək vermək, onların əməli işinə, Azərbaycanın ərazi bütövlüyü, Azərbaycan torpaqlarının müdafiəsi işində əlimizdən gələni köməyi əsirgəməməkdir və bu kampaniya çərçivəsində bugün, sadəcə bugün ərzində 3 yük maşını doldurularaq cəbhə xəttinə göndəriləcəkdir. Bu kampaniya mütəmadi xarakter daşıyır. Belə deyim, kampaniyanın bitmə tarixini söyləmək çox çətindir. Avtomobil şinləri olduqca biz bu kampaniyanı davam etdirəcəyik. Ordumuzun bu şinlərə ehtiyacı olduqca biz bu kampaniyanı davam etdirəcəyik. Bugünə həmin bölgələrdə, nöqtələrdə, şinlərin toplama nöqtələrində bizim 50-dən çox Yeni Azərbaycan Partiyasının gəncləri, könüllüləri fiziki gücünü ortaya qoyaraq, bu istihavaya baxmayaraq ordumuzun yanındadırlar. Ordumuza bacardıqları və yenə təkrar edirəm, mövcud imkanlar daxilində geniş dəstəklərini ortaya qoymaqdadırlar və düşünürəm ki, sadəcə olaraq bunda deyil, Yeni Azərbaycan Partiyası hər zaman dövlətimizin apardığı siyasətə müxtəlif istiqamətlərdə dəstək verdiyi kimi də ordumuzun daim yanındadır. Ərazi bütövlüyümüzün bərpa olunması istiqamətində istənilən Ali Baş Komandan gələn əmrə Yeni Azərbaycan Partiyasının gənclər bilir bir mənalı şəkildə müsbət cavab verərək həmin əmrə hazır olduqlarını hər zaman ifadə ediblər, bundan sonra da ifadə edəcəklər və hər birimiz əskəri şuarı sadəcə o şuar deyil, əməli işlərlə dolu bir konsepsiyadır, bir strategiyadır və həmin Yeni Azərbaycan Partiyasının Gənclər Birliyi də bu strategiyanın reallaşması üçün əməli addımlar atmaqdadır. Və hər şey vətən üçün deyil. Təbii, təbii. Amma mən sizə təşəkkür edirəm. Çox sağ olun, minnətdarım. Hörmətli tamaşaçılar, real mənzərə verilişi. Başa çatırım, mən xatırladım ki, bugünkü qonağımız Milli Məclisin deputatı Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin sədr müavini Ramin Məmmədov idi. Sağ olun, salamat qalın.